Türkiyədə bazar ertəsi səhərə yaxın baş vermiş zəlzələdə indiyədək minlərlə insan ölüb, yaralanıb, eləcə də minlərlə bina dağılıb. Türkiyə hökuməti zəlzələdən dərhal sonra 4-cü səviyyəli həyəcan siqnalı verib ki, bu da beynəlxalq yardım tələbi deməkdir. Zərər çəkənlərin əsas qış paltarları, gödəkçə, şalvar, əlcək və corabə ehtiyacları var. Bundan başqa çətin vəziyyətdə olan insanlara çadır, yataq, yorğan, döşək, əl fənəri, generator, powerbank və təmizlik alətləri də lazımdır. Zəlzələ baş verən bölgələrdəki türk qardaşlarımıza yardım etmək istəyənlər qardaş kömək platformasına müraciət edə bilərlər. Dünən müsiyyət Azərbaycan ofisimizdə bir sıra DHT təmsilçiləri, ATİP, TÜİP, Azərbaycan Sahibkarlar Konfederasiyası, KOPSKA və digərləri, o cümlədən dəstəkçi tərəfdaş olaraq Kiçik və Orta Biznes İnkişafı Agentliyinin təmsilçiləri ilə birlikdə bir araya gəldik və qardaş köməyi platformasını təsis etdik. Məqsədimiz Türkiyədə baş verən güclü zəlzələdən əziyyət çəkən qardaşlarımıza əlimizdən gələn dəstəyi verməkdir. Qardaş köməyi platforması olaraq Sənləyəm Türkiyə başlığı altında aparılan yardım kampaniyasına dəstək vermək, zəlzələdən zərər çəkən qardaşlarımıza kömək məqsədi ilə maddi vəsait, qan, tibbi ləvazimat və s. zəruri əşyalarla lazım ünvanlara çatdırılmasını təmin etmək və iş adamlarımızı, vətəndaşlarımızı bu müvafiq bu kampaniya qoşulmağa dəvət etmək və ekranda gördüyünüz bu nömrələrlə əlaqə saxlayaraq yardım etmək, dəstək olmaq istəyən həmvətənlərimizi, vətəndaşlarımızı dəstəklərini verməyə dəvət edirəm. Bugün birlik, bərabərlik günüdür. Bugün saflarımızı daha da sıxlaşdırmaq günüdür. Düşünürəm ki, hər bir Azərbaycanlı türkü, hər bir vətəndaşımız bu çağırışa qoşularaq əllərindən gələn dəstəyi əsirgəməyəcəklər. Qardaş köməyi platforması artıq bütün bölgələrdən demək olar ki, bu aksiyada geniş iştirak edirlər. Və şimal bölgəsi üzrə vətəndaşlarımız əgər bu aksiyada iştirak etmək, bu platformaya dəstək vermək niyyətləri varsa, şimal bölgəsində yerləşən Qafqaz televiziyasına müraciət edərək dəstəklərini bizə çatdıra bilərlər. Fürsətdən istifadə edərək təbii fəlakət zamanı həyatını itirən soydaşlarımıza Allahdan rəhmət diləyir. Ailələrinə Allahdan səbir arzulayıram. Yaralılara Allahdan tezliklə şəfa diləyirəm. Başımız sağ olsun. Qeyd edək ki, fevralın 6-sında Türkiyədə 7.7 maqnitudalı zəlzələ olub. Nəticədə 6.000-ə yaxın insan həyatını itirib, 34.810 nəfər yaralanıb, 5.775 bina dağılıb. Bunu Türkiyənin vitse-prezidenti Fuad Oktay bildirib. Elçin Əsəd, Qafqaz TV üçün.